Qardaş, başımın tacı qardaş. Qardaşı Mətanət İskəndərin evinə qonaq gəlib. Azərbaycan Respublikasının əməkdar artisti. O vaxtlar biz həyət evinə gəlmişdik. Mətanət xanım. Hələ Zaur gəlib, kim gələcək? Hələ mən gəlirəm, sonra qonaqlar gəlir. Nə edirsiniz? Salam əleyküm. Əleyküm əssalam. Qapını açdı narma nazik bir xanım. Xoş gəlmisiniz. Kef əhvalınız necədir? Siz bir dənə Zahuru bir dənə qaş göz eləməkdi görəydi. Kimə qaş göz elədim elə? Evdə heç kim yoxdur. Hərə bir sən kimə qaş göz ona buna. Sonra deyəcəklər ki, zar çəkmə, nə bilim nə. Necəsiz? Xoş gəlmisən. Qapı ağzında elə qala. Yox, keçə içəri. Necəsiz? Əla, əla. Maşallah, çox gözəlsiz. Siz həmişə gözəlsiz. Gözəl günün olsun. Səhnəyə yaraşan gözəl bir xanım. Hər zaman sən gəlir. Çoxdandır bizə gəlmirsən. Deyir, çoxdandır, güzəl bilirsən. Bu şıb şaib iç. Şəkilə bax, qardaş, bir çək şəkili. Şəkilə bax, şəkilə bax. Necəsiz, nə var, nə yox, gözəl xanım? Elə görsədik ki, güya evdə heç kəsi yoxdur da, sakitlikdir. Hamı. İndi görəcəksə, hər yerdə bizə nə baş çıxacaq. Kimlə qalırsınız burada? Evdə nə qədər adam var. İndi görəcəksən, nə qədər adamlarla qalıram burada. İndi görəcəksən. Tək qalırsınız. Hə, elə görsədik ki, tək qalıram, amma indi görəcəksən. Nə inirsiniz, nə var, nə yox? Bir qoşun deyə burada, qoşun. Ananız haradır? Anam gələ bilmədi, anam sədaqət gildi. Sədaqət tək də ona görə. Sədaqət də gəlib. Gələcək. Gizlənib indi çıxacaq. Gəl, birən çay süzün mənə, öz əllərimizdən bir qəşəng çayımızı içək. Nə üzdü qonaqlığı, bir dəfə bir. Qoy, çıxardım bir dəfə. Tək ömür edeyim sənə. Ver. Qonaq gələn kimi deyir, tez ey, mənə çay. Bir dəfə çay da. Qonaq keçər, oturar sakitcə belə. Aha, otururam, yaxşı. Ev yəsində indi bəlkə çay mütləq verəcəyik, o heç söhbəti yoxdur. Görüm, evdar xanımlığınız necədir? Bu evdə heç yemək pişir ki, yeməyin iyisi bu evdən yayılır ki. İnan ki, mən elə dadlı yeməklər pişirirəm. Bir dəfə gələrsən, özün çəkərsən mənim yemək pişirmə prosesimi. Qardaşın gəlib də. Ona görə də mən heç kimin yeməyini bəyənmirəm. Qardaş, başımın tacı qarnizə idi. Qardaş, başımın tacı qardaş, qardaş, gözümün nuru qardaş, qardaş, evimin yaraşığı ay zaur. Can, indi bacıya, mənim dilimdən bacıya deyək. Bacı sənə heyran, bacı sənə qurban, bacı sənə heyran. Dayaş, bacı süsün qardaşa bir çay. Məni yola salan, məni... Hə, ora baxma, ora baxma. Yaxşı, baxma. Ay Mətanət xanım, bütün mahnıları Mətanət xanım dillər əzbərdi. Bir deyil, iki deyil, üç deyil. Nə oxuyur, möhürünü vurur. Heç xoşum gəlmir ki. Yerə tü... Çayın o, şey o... Dibi, ha? Dibi, o, nədir o? Dəmi. Səni gördüm, özümü itirdim. Bax, bunu həmişə burada hazır saxlayıram ki. O, necə deyələ, o dənləri, çayın o dənləri olmasın. Mən xoşlamıram. Sən tünt xoşlayırsan, yoxsa açıq. Sən ağladın bu dəqiqə. Niyə? Qızdan danışsam ağlayacaqsan. Hansı qızdan? Ülkərdən. Ay Allah. Deyirəm də. Kövrək yeridir. Can. Uzağa verməyəydin də, onu elə yaxına verəydin. Allah haqqı. Bütün günü gələydi sizə. Necə düz deyirsən, Allahım da olsun. Geri uzağa verməyəydim gerək. Doğrudan da, zarafat eləmirəm. Nə bilim. Amma nəvən də var da artıq. Bir dənə nəvə də var. Qız nəvəsidir. Təzə-təzə çox çətin idi mənim üçün, elə indi hər gedəndə ora o ayrılıqlar məni öldürür. Valla, nə biləm. O da ağlamır, o da gedir gizlini məndən sonra ağlayır. Mən də elə eləyirik ki, nə istəyirəm o mənim görsün ağlamağımı, mən də eynəkdə oluram. O da gözündə eynək, nə mən onun ağlamağını o da göstərmir, görəm, nə də o mənim ağlamağımı görür. Mətəxan, mahnılarınız həmişə şəndir, şuxdur, gözəl ifalarınız var. Həyatınız elə şən, şuxdur, yoxsa kədərli, qəmlidir? İnan, valla, başqası mənim yerimə olsa, bütün gün oturar, dərd çəkər, fikir çəkər. Amma ki, o dərdlə, fikirlə, heç nə əmələ gəlməz. Bir özü yıxarsan, ona görə də həmişə öz-özümə deyirəm ki, Mətanət, özüvə gəl,
dert, fikir çəkməklə heç də düzəlməyəcək. Bir az da yıxılacaqsan, gücümü toplayıram. Deyirəm, dur et, dur. Durub yaşamalısan, yəni ölmədən ölmək olmaz. Ölmədən ölmək olmaz. Bu mətbəxtə heç ümumiyyətlə olursunuz, yoxsa yox? Girirsiniz mətbəxə buradan girib, yoxsa? Buradan girirəm. Çay, yemək, içmək. Məsəl üçün, indi... Vaxt tapa bilirsiniz, Mahmet Hanım, yine yalandan danışırsınız. Mən evdə vaxt tapmam. Ay, heç evdə olursunuz ki. Qonşulardan soruşmuşam, deyirsiniz evdə olursunuz. Qaçı-qaçı gəlirəm, qaçı-qaçı gedirəm, bab elənçiyinə. Gəlirəm, görsən ki, mən elə yorğun gəlirəm ki, istəyirəm çayımı, çörəyimi gətirsinlər. Doğrudan da sağ olsunlar evdəki mən kömək eləyən köməkçiyim. Var ha, köməkçiyiz. Orada qulluğumda durur, ayaqlarımı oxalır, su gətirir vannaya qoyur ayaqlarımı, çay verir, çörək verir. Ki bir də görsən özümün həvəsim gəlir, deyirəm yox, özüm-özümə süzəcəm. Özüm. Çay qaynadı özünü boğdu, yox. Ay, Mətən xanım, tamaşaçılarımız üçün bu dəqiqə nə oxuyardınız bir mahnı? Məşhur mahnılarımızdan birini. Məşhur mahnılarımdan. Yerə tökdü. Bak, bilinir ki evdə arıqlanmaq yerə töküb hamısını. Evdə arıqı yoxdur. Söhbət eləyir ya, bak iş görə bilmir axı. Gəl otur burada iç, gəl. Burada otur. Nə oxuyardınız? Hə, nə oxuyum ay Allah? Mahnı bir dənə. Baxışın gözünün sehrinə düşüb, süzülüb gözlərin gülüm bu gecə. Baxışın gözünün sehrinə düşüb, süzülüb gözlərin gülüm bu gecə. Mənim sevincimdən uçan günümdür, söylə mənə nazlı quzum bu gecə. Mənim sevincimdən uçan günümdür, söylə mənə nazlı quzum bu gecə. Vüsalın nə qədər şirindir sənin, gözlərin xəyal tək dərindir sənin. Vüsalın nə qədər şirindir sənin, gözlərin xəyal tək dərindir sənin. Qəlbimin içində yerindir sənin, heç kəsin olamaz bizim bu gecə. Qəlbimin içində yerindir sənin, heç kəsin olamaz bizim bu gecə. Bu gecə, bu gecə, bu gecə, bizim bu gecə. Bu gecə, bu gecə, bizim bu gecə. Bravo. Qəlbimin içində yerindir sənin, heç kəsin olamaz bizim bu gecə. Qəlbimin içində yerindir sənin, heç kəsin olamaz bizim zaurla bu gecə. Bu gecə maraqlı bir gecə olacaq dostlar, baxacaqsınız və qonaqlarımıza təşrif buyurub. Ana, övladın necə? Bəsləyir. Ana yandırdı uşağın ağzı. Uşaq yandı. Yandı, yandı, uşaq yandırdı. İnan ki, ən acığım gələn şeydir. O analar var, uşaqları yandırırlar. Necə yandırırlar? Yəni ki, çay tökürlər üstünə. Diqqətsiz analardır da onlar. Uşaqları özünüz bələdiniz, böyüdünüz. Necə? Bəliyib, özünüz böyüdünüz. Mən özüm bələmişəm, hamısını özüm, uşaqlar dəlləli, uşaqların üstündə öyrənmişəm də hamısı. İlk uşağımdır, kim öyrədi, üzr istəyirəm. Evdə oyuncaq var uşaqlar? Var. Evdəki oyuncaqlar hamısı, bəzi bir-iki dənə qalıb. Var, evdə. Qalıb evdə. Gəlincik var. Tərana xan, bir dənə gətirin, görək uşağı necə bəliyir. Bir dənə gətirin. Gətirin, görək necə bəliyəcək. Deyir, bələyə bilirəm. Elə şey bələcəm. Elə. Deyirəm, indiki analar... Bələmirlər uşaqları. Yox, indiki analar nə var ya uşaq saxlamaq? Qırxıdır uşaq qoyurlar, burasını da belə... Pampers. Biz o vaxtı o uşağın o əski deyirdilər də, uşağın o əskilərini. Yuu, nə biləm, çatdıra bilmirdik. Bir də görsən, uşağın qarını, üzr istəyirəm, qarını işləyir, qarını pozulurdu. İnan ki, əski çatdıra bilmirdim, təsəvvür. Ədiyal gətirin, nəsə görək necə bəliyir, sən Allah, bir dərə görək. Bu elə bir ki, qızındır, balaca qızın. Bir dərə də gətir, platok gətir, tərana. Görək bəliyə biləcək. Əskilərdən gətir.
İndiki pampers evini yıxdı. Ne var he pampersi? İndi uşaq saxlamağı ne var? Bayaqlar onu deyirdim. Aha verin. Ay siz sağ ol. Güya bu. Bir dənə gətir də balacasını. İkisini də gətir. Bir dənə də balaca. Göz çəkək görək. Bir dənə də balaca gətir. Mən yem özüm tapım gətirim. Balaca gətirə bilmirəm. Qoy tapsın. Qoy tapsın gətirsin. Öz evini özü bilər. Təmizliyinə söz ola bilməz. Təmizdir. Evə gəlirik. Ev nə gündə olur? Bəzi evlər. Amma bu indi bəlkə çəkilişə görə. Amma evdə köməkçisi var. Təmizkar xanımdır. Çayı da gətirib qoydu bura. Çayı nəyə içək? Tənan xanım bir dənə nəsə içək də çayın yanında nəsə olsun. Tapanmadı. Güya özü də kasekalarla. Hə, da bunlarla göstər. Deməli, bax bir dənə belə olur. Neçə dənə olurdu? 3 dənə. 3 dənə. Belə. Mən həmişə mən bizə istini sevənəm deyirəm. Mən uşağı isti. Mən deyirlər, ay balam 2 dənə bəsdə dedim yox soyuq olar. Eləyək, aha. Deməli bir dənəsini balaca, lap balacası. İndi bu böyükdür də. Aha. Bax. Bu bir dənəsini belə qoyurduq da. Aha. İndi görək uşaq bəlləyən olub yoxsa? Bələcəyəm indi. Deməli bu təsəvvür elə deyəm, bu böyükdür. Bir dənə lap atda balaca olurdu. Aha. Ki indi baxmadı uşaq baxır eləyir. Lap balaca olurdu. Belə qoyurduq. Baba belə uşağın ayağının arasına. Baba belə. Baba baba. Uşaq ayaqlarını bir-birini sürtməsin. Bildin? Sürtməsin baba belə. Gördün? Bax bu uşağın ayağıdır ki. Bu da baba belə. Baba belə sürtməsin. Sonra baba baba belə eləyirsən. Baba baba birinci belə. Gördün? Düz olsun ayaqlar. Bax baba belə. Ayaqları düz olsun. Hə. Bu belə. Sonra əllərini bax belə tuturdum yaxşı. Gördün? Aha. Baba baba bu deyə bax. Yox, bilir, bilir. Deyəm, gözlə, gözlə, gözlə. Baba baba. Aha. Hadi gözlə. Bir dənə də belə. Bax, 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 bax belə. Gördün? Bu uşaq bunun içində necə dururdu? Biz necə durmuşuq? Uşaqlar, Allah təsəvvür elə də. Doğrudur. Bax gördün? Aha. İndi buna bax. Baba baba bu da bunun ən üstdəki. Gördün sən də bu? Ver bala belə. Bu uşaqda gözəl şey vardır ya. Bu da qəlbə. İndi laylay da yatızdır. Laylay, laylay. Bu da uşaq. Laylay. Bu da var belə. Sakit olaq. Bayra çıxardan da belə eləyirdim üstünü var belə. Aha, indi laylay. Laylay, laylay demişsiniz. Hə, laylay. Gəlin bura. Laylay, laylay. Laylay balam, laylay. Hə, elə deyirdim də. Allah haqqı elə deyirdim. Hə, yaxşı deyir. Mən nə bilim, bax elə deyir. Siz məni çaşdırmayın bir dəqiqə. Lay lay balam lay lay körpə balam lay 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 balam lay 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 balam lay lay. Mən bilmirəm niyə elə deyirdi mənim başım. Ağı deyirmiş. Qayrağan rəhmətlikdə oradan ağlayırdı. Mən də başa mən də gənc anayam. Yazıq ölkər, yazıq o birisi adı Kərim. Yazıq siz sizə necə lay lay deyir ağı deyib bu ana. Nə bilim vallahi elə deyirdim. Uşaqlar yox belə eləmirdim. Onu bir sənə bax deyirdim. Balama qurban alçalar. Balam nə onu uşaqlar ayıq olanda. Çünki mən onu desəm uşaqlar yatmazdılar. Belə açardılar gözlərini. Onu oynadanda. Amma o ki belə ki oxuyurdum. Lay lay balam lay. Bir də gördüm uşaqlar belə belə elə elə yatdılar ağlaya-ağlaya. Mən bilmirəm niyə elə eləmişəm. Belə uşaq yatızdırmaq olar. Nəysə dostlar, bir az sonra Mətanət Əli uşaqlı olasınız. Bir az sonra Mətanət xanımın evinə kimlər qonaq gələcək? Gəlin keçək. Bu inək balasıdır. Gəlin keçək, görək kimlər var, kimlər təşrif buyuracaq bu evə. Sizi sevənlər çoxdur Mətanət xanım. Xalqımız sizi çox istəyir. Axşamınız xeyir olsun dəyərli dostlar. Mətanət İskəndərliyin Azərbaycan Respublikası əməkdar artistinin evinə qonaq gəlmişik. Çox dəyərli insanlarla bir yerdə. Xoş gəlmisiniz. Hər zaman siz gələsiniz. O qədər sevinirəm ki, inan ki bu son zamanlar heç beləncəyinə sevindiyim yadıma gəlmir. Həmişə siz gələsiniz Zaur, ay Zaur. Həmişə siz çoxdan da gəlmirdiniz bizə. Asif Kərimov, mən demək olar ki, da belə canımdır, ciyərimdir. Belə hər şeyimdir də, hər şeyim. Qardaşımdır, dostumdur. Ürək dostu deyim, qutarsın getdi. Həm atamdır, həm anamdır, hər şeyim. Hər şeyimdir mənim. Bəstəkarım, gözəl bəstəkarım. Xoş gəldin. İlk mənim, həmişə mən deyirdim, əvvəllər həmişə deyirdim ki, ay Allah. Mən həmişə deyirəm ki, Asifi tanımamışdan qabaq mən Asifi sevmişəm. Hətta Asifin varlığından xəbərim olmamış, Asifi sevmişəm. Bu nə deməkdir? Yəni, mən həmişə əvvəllər
bu sənətə təzə gələndə və yaxud heç hələ gəlməyəndə də, çünki uşaqlıqdan həmişə xəyallarımda olub ki, müğənni olum. Həmişə də bilirdim ki, iki dəfə hansı da müğənni ilə yadda qalır da, hər bir mahnı ilə yadda qalır müğənni. Fikirləşirdim ki, ay Allah, görəsən mən kimin mahnısı ilə yadda qalacağım, kimin mahnısı ilə məni tanıyacaqlar. Artıq o bəstəkar mənim, artıq mənim üçün əziz idi, doğma idi. Bax, ona görə deyirəm ki, mən Asifi tanımamışdan qabaq, Asif mənim üçün əziz idi, doğma idi. Çünki ilk dəfə onun mahnısı ilə mən tanındım. Hansı mahnısı? Həmət pasportum oldu məni, xalqımız o mahnı ilə məni sevdi, tanıdı. Gecədən Süpədək yolunu gözlədim. Ooo, super. İmkan olsa elə bugün elə onu oxuyam. Super, super. Sonra digər qonağımız Kəmalə xanım buradadır. Xoş gəlib, Bazvuz buradadır. Sədaqət xanım, ilk efirə bizim efirdə artıq ayaq açdı. Mən elə bil ki, Asifin ilkiyəm, ikincisi Vasif Məhərəmlidir, üçüncü Elnarədir. Bu da bizim hələ ki son beşimizindir. Dördüncü də sahib. Ay, sahib yaddan, sahib. Dördüncü sahib. Sağ olun, mənim onu həmşə özür dilerim. Sahib də dördüncü. Xoş gəlmişsiniz, sahib İbrahim. Çox sağ olun. Necəsiniz, nə var yox? Çox sağ olun, Zor Bey, təşəkkür edirəm. Gözəllər gözəli, özü gözəl, qəlbi gözəl, ifası gözəl, səsi gözəl, Mətanət xanım. Hamımızın sevimlimiz, dəvətiniz üçün çox təşəkkür edirəm. Bugün sizlərlə olmaq mənim üçün çox böyük bir qürür verir, şərəfdir mənim üçün. Və Mətanət xanım çox doğru buyurdu ki, hamımızın atamız, sözün əsr mənazı, elə anamız, hər şeyimiz, bizi böyüdən, bizi musiqi ilə tərbiyə edən Asif Kərimovu mən... O deyil, ilk dəfə deyil səhnədə necə addımlamağı, onacan bizə öyrədib. Bəli. Bu camiyədə, bu camiyədə. Necə danışmağı, necə oxumağı, səhnədə özü necə aparmağı, bütün, bax, nə varsa hamısını biz Asifin... Sənət bir qırağa, bax, sənət bir qırağa bu camiyədə tək, çox tək barmaqla sayılası etibar elənəsi dostlar var. Biz Asif Məlimgilin evindəyik, yoxsa Mətanət İskəndərli? Atası mənəm, ona görə məndən... Hə, Zar bəy, mən... Xoş gəlmişsiniz. Çox sağ olun. Biz, bax, bu Asifin evidir. Çünki sənət pasportum məni xalqımıza tanıtdıran Asif Kərimov olub. İlk dəfə təsəvvür edə, qoy, sizə bir də maraqlı bir şey danışım. Mən təsəvvür elə gələn kimi, çox az müddətdə elə gəlməyimlə müğənni var ki, məsəl üçün, illərlə oxuyur, birdən sonra hep edirsə, qocalanda tanınır. Amma mənim Allahın şansıdır da, o həmsə Allah yazır bütün yazını. Mən elə gəlişimlə, bu sənətə gəlməyimlə Asif Kərimovla tanış olduq. O mənə mahnı verdi gecədən Süpədək. Hamısı bir az müddətdə oldu. Mən də təsəvvür elə... Təzə tanınan adam necə olar? Məsələn, indiki kimi deyil deyə bir gün içində tanınırsan, belə yox. Onda hələ nə İnstagram vardı, nə internet vardı, heç nə. Ancaq bir dənə Azərbaycan televiziyası, bir dənə televiziyamız vardı. Təsəvvür elə, mən də ağlıma gəlmir ki, mən belə tanıyarlar da. Mən də metrona gedirəm, gəlirəm, avtobusa minirəm. Asif gəldi mənə belə deyə, ay qız daha avtobusa minmə, metroya minmə. Deyirəm, Asif, niyə mən metro üçün özürəm, mən metrosuz qala bilmərəm. Mətiş, bir də maraqlı söhbət edin. Bir dəfə gəlmişsiniz, Asif mənim. Salam, xoş gördük. Bir dəfə Mətanət xanım deyən kimi, Elnarə də artıq çıxıb populyar olub. Bu da minib avtobusa. Abdullayeva. Hə, birdən tanıyıblar, gəlib deyə bilər ki, bağışlayın, siz Elnarə xanım, Allah eləməsin, mən Elnarə niyə olurum ki? Elə deyib ki? Avtobusda gedirdi, yazıq ucaq populyardır, maşını yoxdur. Allah adı olsun, idi də yatıb yoxuda görə bir də. Mən Mətanət xanım, üzr istəyirəm, mən salamlayayım, bizim sevilən müğənnilər də bir salamlayayım. Mən onu kamerə qoyam, salamlaşım sonra. Sədaqət xanımı salamlayıram, Kəmalə xanımı salamlayıram. Mən salamlayayım da, qoyam. Yaxşı, mən salamlayayım, sonra siz Hə, canım mənim, zarafat eləmi, salam Allahın salamıdır, bu bir zarafatdır. Siz mənim hamınız canlarımsınız, inansın sevindiyimdən. Mən bir sevinəndə çox danışıram. Asif mənim xasiyyətimi bilir, dil boğaza qoymuram. Ha, deyirəm, az danışma da, bəs, yoruldun, həlak oldun. Sonra belə ha, düşürəm. Deməli, mən burada Kəmaləmizi, bizim son, hələ ki son beşiyimizi, sonra... Hələ ki, yoxdur, həmşəri son beşiyimizi. Niyə dağlı sədaqət gəlir də? Sədaqət mən müğəllim deyil. O da olacaq da. Nüştar xırsan. Sədaqət İskəndərli mənim, gözəl bacımı, əziz bacımı. Bunlar da bax, sədaqətim götürüb məni. Çox sağ ol, sədaqət. Sahibimi, canım mənim, mənim əzizim. Çox sağ ol, əzizim, Mətanət xanım. Qəlbi dolu sevgi ilə. Bax, sən o gözlərində o sevgi var. Heç vaxt sönməsin. Amin, cümləmizin inşallah. Mən onu da demək istəyirəm ki, mənim sənət... Kariyeramda Asif Kərimovun müstəsnə bir xidməti olubdur təbii ki və mənim efirə çıxmağım
da bir səbəbkar Zaur Kamal olubdu. Bir 17-18 il öncə Sədaqət xanım, Kamal xanım, o vaxtları Mətanət xanım, efirlərə mən baxmayaraq ki, Rəşid Behbudov teatrının salisti idim və Azərbaycan Dövlət Muğam teatrının salisti olula, məni müəyyən kanallar çıxartmırdılar efirə. Düzdür, ana kanalımıza, ata kanalımıza ASTV-yə çıxırdım, amma müəyyən kanallar vardı, bu bir obyektiv səbəbləri çıxmırdım. Günlərin bir günü məni, ümumiyyətlə insan yaxşılığı unutmamalıdır. Birin qədrin bilməyən, milyonun qədrin bilə bilməz. Və təşəkkür etməyən insan heç zamanda şükür edə bilməz. Bu belədir. Mən Zaur Kamala sözün əsl mənasında bugün Zaur bizi çəkirsə yox. Bir 30 ildən sonra Zaurun yaşlı vaxtında da mən onu həmişə deyəcəm və qəbr evlənəcəyini onu unutmayacağım və mənim sənət kariyeramda da bizim sevimlimiz, əzimiz adam kimi adam olan, insan kimi insan olan elə mənim böyük qardaşım qədər sevdiyim Asif Kərimov, Asif müəllimə çox minnətdaram. Və Zaur, sənə minnətdaram. Təşəkkürdür. Bunu hər dəfə demə, tez-tezə demə. Yox, demək lazımdır. Mənim gecəm deyil, Mətanət xanım gecəsi. Mətanət xanıma can qurban. Mətanət xanım biz hamımız çox sevirik. Aləlçə onun özünü sevirik. Heç məni tariflemədin sən. Mən dedim axı, dedim özü gözəl, ifası gözəl, qəlbi gözəl, səs tembir özündən gözəl. İnan ki, bir də görsəm, bir məsəl üçün də bir toya gedmişəm, bir elşənliydi. İlahi, sahib məni, sahib, Allah sənin qəlbibə görə versin, ay sahib. Sahib bəy. Mən də hamını belə təqdim eləyə bilmirəm. Mən bunları təqdim eləməmişəm. İnan, inan, Zaur, Zaur, Zaur bəy. İnan, sahib bəy məni bir dənə tərifləyir. Belə yox, boğazdan yuxarı yox. Az qalır da, bilsən. Deyirəm, ay Allah, gedib öpürəm səhnə. Yox, mahnıları ilə onu bəzəyirəm. Səhnəmizə kim gəlir? Mahnının sözləri ilə onu bəzəyirəm. Mətanət xanım gözəl xanımdır. Hamı sevirik Mətanət xanımı. Kamal xanım, siz də xoş gəlmişsiniz. Keyfiniz necədir? Xoş gördük, sağ olun. Siz necəsiniz? Çox xoşbəxtəm ki, sizi kimi bu cür sənətkarlarımızın yanındayam. Son 5-iyəm, sözsüz ki. Ona görə bugün az danışım. Sevimli olmağımızı xalqımız bilir. Bir də bir şey demək istəyirəm. Həqiqətən də sahib müəllim bir şeyi eləyirsə, ürəkdən eləyir onu. Yəni, fikir vermişsiniz. Mən bir məclislərin birində... Məni elə gözəl təqdim elədi ki, öyrəşməmişik axı, çox vaxtı xainlıqdan üzr istəyirəm, eləmirlər də onu. Hə, yox, mən deyirəm. Deyir ki, elə təqdim elədi ki, indi səhniyə çıxmalıyam, belə baxıram ürəyimdə özüm-özümə deyirəm ki, ay Allah, Allah ürəyinə görə versin, necə olanı deyir. Biri var ki, olmayanı tərifləyirsən, biri də var olanı deyir. Çıxdım elə səhnədə də mənə dəstək oldu, elə sözləri ilə, o motivasiya da, belə deyək. Və belə. Bir dənə qəşək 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 Zaur bəy, Zaur bəy. Zaur deyiləm. Bax, bilirsən niyə? Belə biz bir-birini çox sevirik, bir zarafat deyil, gör neçə illərdir, heç bəlkə doğmalarımızı biz illərlə görə bilmirik. Biz artıq doğmalıqdan da çıxmışıq, ona görə də bizim xalqımız tamaşaçılardan üzr istəyirəm. Bir də görsəm, bir-birinin adına o qədər səmimi olur, amma mən fikirləşirəm ki, bəlkə də düz deyil, mən çünki ona belə kilidə Zaur deyirəm, mən sahibə kilidə, sahib, sahib. Amma axı efirdə, efir qaydaları var da, adam bir də görsən, ona gedirəm ki, Zaur bəy, sahib bəy, yəni bu, biz bilsən, efir televiz... Tənha durnalığı danış, onu bıraq. Ay Allah, bu mənə tənha durna deyəndə, az qaldı, az qaldı, dedim ilahi. Bu insan, nə böyük, bax, inan Allaha and olsun. Mən bunu yanında da ona görə yox ha, o Cabir Noruz deyirdi ki, sağlığında dəyər verin, qoy eşitsin də qulağı ilə, qoy onun ruhu sevinsin də, biz insana sevinmək lazımdır, insanı geri həvəsləndirəsən, insanı geri ruhlandırasan, olduğunu deyəsən, bax bu insan, bax bu Zaur bəy var ha, bu adam Zaurumuz bizim, ay Zaur, bir adama pislik eləməz. Bu adamın nəyi var? Dili də gözəldir. Bunun dilindən inciyənlər, məndən inciməsinlər. Nə bilim, mən o insanları necə qəbul eləmirəm. İnsan balası Zaurun dilindən heç var. Çünki bu adam o qədər səmimi. Bu içim nə var? Bunun dilindədir. O adamdan qorxmayır, sənə şirin dilindən danışır, içində amma içi xəbisi, içi pisi. Bu adamı
qəlbi o qədər təmizdir. Ay Allah, belə elə tənha durna. Dedim ki, aa, bu hardan bildim mən tənha durnayam. Ay Allah, özü də ki, keçən dəfə də bir dənə şeir dedi sevgidən. Dedim, ay Allah, bu adamın qəlbi nə qədər duyğuludur. Dedim, ay Allah, bu adamı tanıdıqca vərəqləyirsən, necə duyğuludur, necə romantikdir. Kitabı vermə, daha vərəqləmə. Buyurun, Asim əlim. Mətanət xanım haqqında ümumiyyətlə evində də çəkil seçim, bir saat bəs eləməz. Onun bütün dosyesi məndədir də. Mən onunla qastrollarda olmuşam, nələr baş verib. Onu, inandım siz ki, valideynləri, bacıları, məni qədər mətanəti tanıyan yoxdur. Yəni ki, o indi bu dəqiqə sizə danışır, hamıya da qəribə gələ bilər. Sözün həqiqi mənasını sevindiyindən belə danışır. Bir də görərsiniz ki, o əgər xoşu gəlməz bir adamı, hətta o texniki heyətdə, bir kimsə xoşuna gəlməsəydi, burada susub dayanacaqdı. Mətanət xanım efirdə olanda... Acı-acı danışacaqdı. Heç danışmayacaqdı. Efirdə olanda artıq onun baxışından bilirəm ki, orada nə olduğu mən bilirəm. Qabaqla Mətanətdən danışığı gücünə alırdıq. Həmişə, laf Elnarənin özü olsun. Efirə çıxdım, Elnarə, sən də danışmalısan. Bir dəfə Elnarənin prezentasiyasını edir. Elxan Cəfərov oturub, mən oturmuşam Elnarə. Bir də prezentasiyanın sonunda məlum oldu ki, Elnarə heç nə danışmayıb. İndi Elnarəni danışıb susturmaq olmur, Mətanətdə həmçinin. İmkan verir qonaqlar danışsın. Sədaqə xanım, siz də xoş gəlmişsiniz bacınızın evinə. Çox sağ olun. Siz də xoş gəlmisiniz bugün. Siz də xoş gəlmisiniz. Bacımın qonaqları, mənim qonaqlarım da xoş gəlmisiniz. Sağ olun, Sədaqə. Mən də çox sevinirəm ki, bugün gözəl-gözəl insanların ətrafındayam. Bacıma da ki, ilk öncə can sağlığı arzulayıram. Biraz gec başladınız siz, ha? Səhnə gec gəldiniz. Gec, deməzdim, ilk elə Allah kömək olsun, indi deyəcəksiniz ki, mənə tərifləməyin. İlk öncə sizin bir... 5-də-5 proqramında. 5-də-5 proqramında. Dəstək olanlardan biri siz olmuşsunuz. Çox sağ olun, Allah razı olsun. Həmişə də efirə çağırmışsınız. Təşəkkür edirəm, var olun. Yaxşı ki, sizin kimi aparıcılarımız var. Sağ olun. Mətanət xanım öndə idi. Dediniz, qoy Mətanət xanım sevilsin bir ailədən, bir nəsildən. Yəni, ikinci mən nəyə lazımam? Yoxsa necə? Yox, mən Mətanət xanımdan çox sonra çıxdım. Sadəcə olaraq, indi mənim özüm bilirsən də... Bəzi səbəblər var idi, qoymurdular. Maniyələr çox idi. Mən uşaq vaxtı əsər... Aramızda neçə yaş fərq var? Aramızda neçə yaş fərq əsərdir? 6. 6 yaş. Siz elə bilirdiniz, çox gəncdir mənimlə. O günləri hep görüblər bizi. O günləri bizi görüblər. O günləri bir məclisdə biri gəldim ki, ay, Mətanət xanım qızındır. Mabək nə? Yox, Allahım, öldü mən Gülbəydəli. Ay, Allah, mən də deyirəm ki, bacımdır, bacım belə. Mən də elə biləm ki, necə oxşayır, elə bilim qızınız elə, necə oxşayır sizə? Deyirəm də, bacımdır, oxşayacaq də. Nəyi dedim? Mən deməli, uşaq vaxtı mən Əfsər Camaşır xoruna gedirdim də. Bu da məni gördü, həvəsləndi. Bir də gördüm ki, gördüm belə giyilib gedirdim. Bas, hara gedirsə, hələ uşaq idiq da, orta məktədə oxuyduq. Deyirəm ki, hara gedirsə, şeyə gedirəm, müsabiqəyə gedirəm, yarışma. Gedib orada birinci yerə çıxmışdın deyəsən, bir də gördüm, sevdə gəlir ki, birinci yerə çıxmışam. Yəni, o da istedadı vardı, o da eyni. Amma boğmaq istəyirdilər. Yox, elə olmuyor. Mətanət xanım ilk dəfə sədaqəti mənə dedi ki, Asif, sədaqət də oxumaq istəyir, bir ona qulaq asarsan. Mən də qulaq astım, gördüm səsi də var, yəni ki, musiqisi. Və mən öz musiqçilərimlə, ansamblimlə sədaqəti görüşdürdüm. Mən o, sənin də tələbəndir. Əvvəli. Biz ona oxunan mahnıların, kitabların verdik, amma yaxşı tələbə idi. Bugün verirdin, sabah öyrənirdi. Bütün repertuarı öyrəndi, amma xanım efirə çıxmaq istəmirdi. Mahnıları öyrəndi, amma o zamanlar efirə çıxmırdı. O bilirdi ki, neçə ildən sonra efirə çıxmırdı. Sonra sıxıntılar qoymurdular. Və qız toylarına başladı onun oxumaq. Həyat yoldaşı qoymurdu. Gəlsin, gözəl bir ifa, Sədaqət İskəndərli oxusun, dostlar. Təşəkkürlər, Sədaqət xanım. Siz doğrudan da bacı kimi bu qədər mehriban, bir-birizə can deyirsiniz. Bizim. Heç arazı küslük olmub? Heç. Bir dəfə olmuşdu. Ay, zaur çəkirdim evinizdə. Niyə gəlməmişdi? O burada yox idi, onu da gedirdi. Ay, sən təsəvvür elə. Mikrofon. Yox, bizdə elə şey olmub. Heç vaxt. Ola da bilməz. Bizdə niyə? Aramızda pərdə var ona görə. O pərdəni geri həmişə sağ. Asimdən gözəl sözü var. Həmişə balanla da gerək pərdə saxlayasan. Öz doğma balanla da.
Mətən xanım. Mənim anamla da mənim aramda pərdə var. Bizim aramızda pərdə var. Xoşbəxt xanımın evində ilk dəyərli dostlar. Mətən Əskəndərlinin evində. Allah bunu qoruyun, belə insanlar. Sahib İbrahimov oxuyacaq. Bax, məni qoruyun, məni, Asifi, hamı bax, belə insanları qorumaq lazımdır. Bəli. Biz heç kimə pislik arzu eləmirik. Biz onsuz müğənnilər. Heç kəsinə. Biz ancaq biz sizi xoşbəxtlik saçırıq. Xoşbəxtlik saçırıq. Huzur. Gəlsin Sahib İbrahimovdan gözəl bir ifa dostlar. Bravo, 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 bravo. Sahib. Yanında da üç gözəl xanım. Şair demişkən, bir gözəl. Gözəl bir mahnı təqdim etdi. Tiflis gözəli yoxsa Bakı gözəli? Zar bəy deyim, bu mahnı Ölməz Məmməd Bağır Bağırzadənin mahnısıdır. Musiqisi sözləri böyük şairimiz Əli Ağa Vahidindir. Mən rəhmətli Məmməd Bağır, Mətanət xanım, Asif müəllim, Məmməd Bağır müəllim ifasında işləndə gəldim ilk dəfə Asif müəllimə dinlətdim ki, Kərimov bunu ifa eləmək istəyirəm. Dedi ki, ifa eləmək istəyirəm. Yox, bu dəqiqədən başlayırsan, Allah Məmməd Bağır müəllim də məkanını cənnət eləsin, böyük sənətkarımız. Əli Ağa Vahidin də həmçinin. Elə bildim ki, Rahimdən soruşdum, oğlu Rahimdən ki, Rahim, bu sözlər kimindir? Dedi, Əli Ağa Vahidindir sözləri. Ey Bakı gözəli. Məmməd Bağır müəllimdən sonra ilk dəfə mən oxumuşam, Mətanət xanım. Ey Tiflisə gedən Bakı gözəli, yayıldı ellərə, sorağın sənin. Mətanət İskəndərlinin bəyəndiyiniz üç mahnısının adını deyək. Sahib səndən başlayaq. Mən Mətanət xanım bəyəndiyim üç mahnı yox. Bütün Mətanət xanım. Yox, üç dənədir də bilirəm. Çoxdur. Bütün hamısı mahnıların gözəldir. Valla, hamısı gözəldir. Üç dənə mahnısını. Gecədən sübhə tək, axtarma məni, canım sizə desin, solma gülüm. Bəs salam, bəsdir. Sədaqət, səndən? Bu gecə. Aha. Hamısı da gülüm. Aha. Bir də sev. Sevdirə bilmədim. Sev. Sevdi dünyanı o. Kəmal xanım, siz? Mən ən çox bəyəndiyim. Üç mahnısı. Ən birinci bəyəndiyim Aldatma məni. Axtarma məni. Estağfurullah. Axtarma məni. Sonra Eşq mahnınızı çox bəyənirəm. Aha. Mənim adım Eşq və Gecədən Sübhədək ilk mahnınız. Mən ümumiyyətlə həssas insanam. Çox həddindən artıq emosional insanam. O, bax, mən uşaq idim onda. Gecədən Sübhədək. Hə, sən ol mənim həmdəmi, amma yenə də, yox, hansı ilə sevmişəm, mən onda uşaq idim. Gecədən sübhədə ki, çox sevdim mən. Asim mənim, siz hansı mahnılarını xoşdursunuz? Öz-üzün, yəni belə. Öz yazdığım mahnı. Yox, yox, öz ürəyinizə görə, Mətanət xanımın oxuduğu mahnılarda, üç dənəsinin adını deyil. Yəni ki, düzün desə, peşəkar olaraq. Aha. Son zamanlar ifa olunan mahnıları sevmirəm. O yəni ki, Mətanət xanım da bu özdə, bəzilərdə məndən qorxa qorxa. Onlar komersik mahnılarda, qurban sənə. Biz o sənət mahnılarını həmən o komersik ilə yazdırmışıq da. Yəni, bacı sənə qurban, qardaş. Yəni, onları mahiyyəti mənli deyil. Hansıları xoşlayırsınız? Məsəl üçün, Acun Səməzadədə mahnı oxumuşdu, o vaxtlar klipimi mən çəkmişdim. Adı nədir? Danışma, danışma. Aha, bu, sonra. Faik Süzətdinovun mahnısını Yəni, bayaqları Mətanət xanım dedi ki, bəstəkar, mən həmişə demişəm, mən bəstəkar deyiləm. Mən sadəcə olub mahnıların müəllifiyəm, bəstəkar böyük adlı, bunu da hamıya yapışdırmayın, xahiş edirəm bütün televiziyalardan. İki dənə dediniz, biri qaldı mahnının. Mahnı? Bir də Zeynəb xanımın mahnısını oxuydu, yəni sevdiyim mahnı oydu. Adlarını bilməyə bilərəm. Adı nədə mahnının? Bəlkə yenə sevərim. Yox, yox, 6-da 8-də, 6-da 8. Ha, O mahnının hazırlığında oxusun onu. Zarcan, mən bir sürü mahnım. Zar bəy, mən... Bir dəqiqə, dünya mənə dərd verdin. Nailə Mirməli, sonra Dünya Quraq, xanım İsmail qızı. Dünya Quraqı da özü çəkir. Yox, üç dənə deyil axı. Üç dənə deyil mahnıydı, ona görə. Nəysək. Zar bəy, bir söz demək istəyirəm. Buyurun. Müğənnidə ən lazımı olan, ən gözəl, ən lazımı olan səs tembridir. Ona səsin akraskası deyirlər, səsin rəngi deyirlər. Mətanət xanımda bayaqları gördünüz ki, layla oxudu. O laylada da bir səsi rəngi o qədər gözəldir ki, tembir, o qədər şirindir, bal kimidir ki, nə oxsa Mətanət xanım, bu dəqiqə bir... Bəli, buyurun. O laylay var idi. Mətanət xanım oxuyan laylay elə olmalıdır. Çünki nənələr mahnı formasını oxumayıblar. Orijinal laylay belə olub. Sonra bizim bəstəkarlarımız nənələrə qulaq asıb, onu mahnı formasına salıblar. Şəfiqə Axundova, Fikrət Əmirov, yəni ki, laylay mahnısı. Düzünü oxumusunuz.
Yani layla belə olur da. Baxın, Mətanət xanım o ifaçılarımızdandır ki, Asim müəllim yanında biraz çox danışa bilmirəm, üzr istəyirəm da, amanımı kəsib da Asim müəllim. Mətanət xanım o ifaçılardandır ki, 4-5 parmaq sayı və yaxud 3-4-üsü olmayan müğənnilərdəndir ki, həm səsinin rəngi var, həm də ürəyinin rəngi var. Ürəyinin səsinin rəngi bayaq, var. Bayaq sahib asistan söhbət edirik. Mətanət xanım sənin oxuduğun mahnını sədara altında rəqs edirdi. Deyir ki, özünü çox xoşbəxt hesab edir. Nəyə görə? Çünki arıqlayıb. İkincisi, bu xanımın deyir, qəlbində kin yoxdur. Kimisə dalıyca danışmaq yoxdur. Kiməsə pisliyə etsin. Doğrudan bu xanımın ürəyi uşaq ürəyidir, qəlbi. Mətanət xanım içində bir dənə balaca bir mətanət var, 1-2 yaşında. Mənə düşmən. Odur Mətanət xanım elə gözəl, duyğusal və huzurlu saxlayan. Mən düşmənimi, mən düşmənim, mən əvvəla heç kimə özümə düşmən bilmirəm. Məni bir də görsən ki, özlərinə düşməndir hesab eləyirlər. Mən inan ki, mənə dünyanın pislik eləyən adamını mən, yəni, kinim yoxdur da ona qarşı. O günlər bir dənə dahilərdən biri yazmışdı ki, mən səni bağışlayacaq qədər böyük insanam. Amma inanılacaq qədər axmaq deyiləm. Günlərin bir gün Mətanət xanım, bu bir zarafatlı, məzəli, duzlu söhbətlərdən elə. Tabi biraz pislimizdən çıxaq. Günlərin bir günü Mətanət xanımla bir məclis idarə edirik. Mətanət xanım gəldi. O toy sezonunun çox bir razgar, qızğın bir vaxtıdır. Mətanət xanım gəldi. Sahib, dedim, bəli Mətanət xanım. Səsim işləmir, səsim batır. Mənə kömək edin. Dedim Mətanət xanım, narahat olmayın. Sizinə dedim, səs lazım deyil. Necə yəni səs, bəs nə oxuyacam? Dedim, siz ürəyinizin səsinə, sənə qurban olum. Həmin gündə elə gözəl oxudum. Doğrudan sözü nəsir? Həvəs verdi. Dedim, qəti narahat olmayın. Dedim, səs bu yalançı oxuyanlara lazım. Sizin səsiniz nə qədər batsa da, ürəyinizin səsi ilə oxuyacaq. Sözün də əsl mənasında. Oxudu. Doğrudan da oxudu, yox, çox gözəl oxudu. Çünki bəyələ dedim ki, Mətanət xanım həm səsinin tembiri gözəldir, həm də ürəyinin səsinin tembiri gözəldir. Bir qısa sözlə sahibləndiyim. İlahi pərverdi. Sən həmişə eşidirsən. Bu sözlər həmişə sizə demişəm, ay dünya gözəl. Həmişə eşidirsən də. Həmişə demişəm. Eşidirəm. Bu yaxınlarda bir dənə mahnı, yeni bir mahnı işləyirəm. Üzərində Kəmalə xanım ifa eləyəcəkdi. Birdən sahib gəldi. Birdən ağlıma dedim, sahib, səndən bir xahiş edəsəm olar, dedim, nədir? Dedim, Kəmalə bir mahnı oxuyub, ona pat bir boxma olur, dedim, baş üstə, Kərimov. Yəni ki, sahib, elə bir insandır ki, doğrudan, yəni ki, Kəmalə üçün, yəni ki, yaşda mən böyüyəm, dedim, ya pat bir boxma, sahib bir fərq eləmir. O da sadə oğlandır. Hə, ona görə sağ olsun. Gəlsin elə Kəmalə xanımdan gözəl bir ifa, Kəmalə xanım, nəsə demək istəyin, sonra oxuyun. Ümumiyyətlə, sənəti olan insanlar, onlar özləri belə aparmırlar. Onlar çox sadə olurlar. Kimin sənəti yoxdur, onun nə oyunlardan çıxdığını hamı bilir də. Buyurun, qalın. Sən bizim sərçəmizsən. Çox sağ olun, çox sağ olun. Sərçəyəm. Eybi yox, onu da qəbul edin. Sən bizim sərçəmizsən. Çox sağ olun. Musiqisi Asif müəllimə aiddir. Sözlər anonimdir. Hələ ki, tapa bilmirik, hə? İnşallah özü çıxar. Bravo, Kəmalə xanım. Təşəkkür edirəm. Təşəkkürlər gözəl ifaya görə. Çox sağ olun. Dostlar, gözəl bir xanımın, incə belli bir xanımın, o nətərdə incə belli. İncə donum, yer basmayıb yeriyəm. İncə bellim, yer basmayıb yeriyəm. İncə donum, yer basmayıb yeriyəm. Başım baxdım, evim taxtı sevgilim. Gözlə o dəqiq tanınlığına keçdi. Evim taxtı sevgilim. Evdən çıxıb yürüyəndə sərvi boylu. Badam yesə boylu görünən incə bellim. Topuğunda sarmaşanda qara saçlım. Topuğunda sarmaşanda qara saçlım. Qoşa badam sığmayan darağızlım. Qoşabadan sığmayan darağızlım. Qar üzündə qandamış tək al yanağım. Qar üzündə qandamış tək al yanağım. Evdən çıxıb yürüyəndə sərbi boylum. Badam yesə boylu görən incə bellim. Topuğunda sarmaşanda qara saçlım. Topuğunda sarmaşanda qara saçlım. Sevgilim, gözəlim, adaxlım. Sevgilim, gözəlim, adaxlım.
Mətan Əskəndərlinin evində qonaq oldu Ayzaur. Həmişə çırağınız bu cürə yanar olsun. Süfrəniz həmişə bu cürə açılsın. Qonaq qaralı olasınız. Proqramımız buradaca yekunlaşır. Sonra yenə də gözəl xanım oxuyacaq.